Salam əziz tamaşaçılar, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə efirdədir. Bugünkü dərsimiz Azərbaycan dilindən zərfdir. Zərf hərəkətin tərzini, əlamətini, zamanını, yerini, miqdarını bildirən əsas nitq hissəsidir. Zərfin quruluşca növləri. Zərflər quruluşca sadə, düzəltmə və mürəkkəb ola bilər. Sadə zərflər bir kökdən ibarət olur və burada leksik şəkilçi işlənmir. Məsələn, əvvəl, sonra, qabaq, bəri, yenə, hələ, cəld və sırağa gün, inşil zərfləri quruluşca sadə zərflərdir. Düzəltmə zərflər isə leksik şəkilçilər vasitəsilə düzəlir. Baxaq, məsələn, casına şəkilçisi vasitəsilə, qəhrəmancasına, mülayimcəsinə, lalə leksik şəkilçisi vasitəsilə, ürəklə, cəsarətlə, tezliklə, açı-əçi şəkilçisi vasitəsilə, məsələn, yanaçı, çəpəki, aşı şəkilçisi vasitəsilə, lakin bu bir cür yazılır, yanaşı zərfi düzəlmişdir. Gə bir cür yazılan şəkilçi vasitəsilə birgə, lıq üstü dörd şəkilçisi vasitəsilə hələlik, həmişəlik, indilik zaman zərfləri düzəlmişdir. Ən bir cür yazılan və vurğu qəbul etməyən leksik şəkilçidir. Məsələn, ruhən, cismən, qəlbən sözlərində düzəltmə zərf yaratmışdır. Bəzi leksik şəkilçilər var ki, onlar amonim şəkilçilərdir. Həm zərf düzəldən leksik şəkilçi kimi, həm də digər nitq hissələrini yaradan şəkilçilər kimi çıxış edirlər. Baxaq, dandən şəkilçisi həm ismin çıxışlı halının şəkilçisidir, həm də zərf düzəldən leksik şəkilçidir. Bəs biz necə müəyyən edə bilək ki, dandən şəkilçisi sözdə çıxışlı haldır, yoxsa zərf düzəldən leksik şəkilçidir? Nümunələrə baxaq. Kitabdan, əgər sözə sual verərkən, bax bu şəkilçi, dandən şəkilçisi verdiyimiz sualın tərkibində iştirak eləyirsə, deməli bu şəkilçi qrammatik şəkilçidir. Kitabdan, nədən, dən burada iki cür yazılan şəkilçidir və dandən versiyasında sualın tərkibində işlənmişdir. Deməli burada dandən ismin çıxışlı halının şəkilçisidir. Zərf düzəldən leksik şəkilçi kimi isə ucadan, bu sözə sual verəndə nədən yox, necə sualını veririk və gördüyümüz kimi dan şəkilçisi sualın tərkibində iştirak etmədi. Deməli, burada leksik şəkilçidir. Dadə şəkilçisi də eyni qaydada yerli hal şəkilçisi, məsələn, dünyada, harda və yaxud da harada yenə də da sualın tərkibində iştirak elədi. Deməli, yerli halın şəkilçisidir və qrammatik şəkilçidir. Zərf düzəldən leksik şəkilçi kimi isə, məsələn, qışda, yayda, burada da sual isə nə vaxt olacaq və da sualın tərkibində çıxış etmədi. Deməli, leksik şəkilçidir. Cacir şəkilçisi bir neçə funksiyada işlənə bilər. Ədat kimi və zərf düzəldən leksik şəkilçi kimi uşaqların ən çox çaşdırdığı məqamlardan biridir. Yaxşıcı sözünü biz quruluşca sadə zərf götürürük. Çünki burada cacir leksik şəkilçi deyil. Bəs bunu necə fərqləndirək? Zərf düzəldən leksik şəkilçi kimi cacə yalnız dil bildirən sözlərə qoşulur. Məsələn, türkçə, rusça, ingiliscə bu sözlərdəki cə leksik şəkilçidir. Lalə şəkilçisi iynə qoşmasının şəkilçiləşmiş formasında lalə şəklində çıxış edir. Məsələn, qələmlə və bu zaman biz yenə sual verərək bu iki sözü fərqləndirəcəyik. Gələmlə qoşma kimi nə ilə sualına cavab verəcək? Zərf kimi isə necə sualına cavab verəcək? Məsələn, mən gələmlə yazıram. Nə ilə? Gələmlə. O, cəsarətlə danışırdı. O, necə danışırdı? Cəsarətlə. Deməli, lə şəkilçisi burada leksik şəkilçidir. Mürəkkəb zərflər. Mürəkkəb zərflər iki və daha artıq sözün birləşməsindən yaranır və müxtəlif cür yazıla bilər. Bitişik yazılan mürəkkəb zərflər. Bitişik yazılan mürəkkəb zərflər babə ünsürü vasitəsilə, yəni bitişdiricinin köməyi ilə düzələ bilər. Məsələn, il bə il, gün bə gün, tay pa tay. Amma burada bir qeydimiz var, çünki sifət mövzusundan bilirik ki, cür bə cür, rəng bə rəng və növ bə növ sözləri sifətdir. Və müxtəlif mənalı sözlərin birləşməsi ilə yaranan mürəkkəb zərflər var. Kəlmə başı, göz ucu, bayram sayağı, ara bir, gün orta və s. Defislə yazılan mürəkkəb zərflərdə də müxtəlif qaydalar var. Məsələn, eyni sözün təkrarı ilə yaranan mürəkkəb zərflər yavaş-yavaş, gec-gec,
tez-tez, asta-asta, antonim sözlərinin köməyi ilə yaranan geç-tez, əvvəl-axır, sağa-sola, səhər-axşam və s. yaxın mənalı sözlərinin köməyi ilə yaranan mürəkkəb zərflər azdan, çoxdan, dinməz, söyləməz, tez-tələsi və s. Dilimizdə ayrı yazılan mürəkkəb zərflər də var. Məsələn, bugün, ilk dəfə, o an, biraz, o saat və s. Bugün və bu saat tipli sözlər birlikdə bir suala cavab verdikdə yalnız mürəkkəb zərf vəzifəsində çıxış edə bilər. Çünki bu sözlər həm ayrı-ayrılıqda cümlə üzvü ola bilər, həm də birlikdə. Nümunələrə baxaq. Bugün yaddan çıxmayacaq. Yaddan çıxmayacaq nə? Gün. Hansı gün? Bugün. Yəni, burada bugün birlikdə suala cavab vermədiyinə görə, deməli, mürəkkəb zərf deyil. Bugün rayona getməliyik. Nə vaxt rayona getməliyik? Bugün. Burada isə iki söz, yəni bu və gün sözləri birlikdə suala cavab verdiyinə görə, nə vaxt suala cavab verdiyinə görə mürəkkəb zərf sayılacaq. Zərfin mənaca növləri. Zərfin mənaca tərzi hərəkət, zaman, yer və miqdar deyə 4 növü vardır. Tərz hərəkət zərflərinə baxaq. Tərz hərəkət zərfləri necə, nə cür, nə tərzə suallarına cavab verir və əsasən feilə aid olur və onun tərzini bildirir. Quruluşca tərz hərəkət zərfləri 3 cür olur. Sadə tərz hərəkət zərfləri məsələn cəld, səlis, doğru, dürüst, asta, iti və s. O cəld ayağa qalxdı. O necə ayağa qalxdı? Burada ayağa qalxmaq hərəkətinin tərzini göstərir. Əkbər türkcə səlis danışır, danışmağın tərzini göstərir. Düzəltmə tərzi hərəkət zərfləri, məsələn, igidcəsinə, ötəri, yanaşı, qəsdən, şairanə və s. Əskərlərimiz Qarabağda igidcəsinə döyüşürlər. Əskərlərimiz necə döyüşür? İgidcəsinə. Düzəltmə tərzi hərəkət zərfidir. Mürəkkəb tərzi hərəkət zərfləri, məsələn, atdım başı, at üstü, üz üzə, birdən-birə, bayram sayağı və s. Məsələn, güləşçilər üz-üzə dayanmışdılar. Güləşçilər necə dayanmışdı? Üz-üzə. Zaman zərfləri. Zaman zərfləri hərəkətin və yaxud da hadisənin nə zaman, nə vaxt baş verdiyini bildirir. Sualları nə vaxt, nə zaman, haçan, quruluşca zaman zərfləri sadə ola bilər, düzəltmə və mürəkkəb ola bilər. Baxaq, sadə zaman zərfləri hələ, dünən, axşam, İndi, geç, tez və bir də uşaqların daha çox çaşdırdığı sırağa gün sözü var. Sırağa gün quruluşu sadə zaman zərfidir. Çünki sırağa deyə dilimizdə bir söz yoxdur. İnşir və bildir. Düzəltmə zaman zərfləri leksik şəkilçi vasitəsilə düzəlir. Məsələn, yayda, qışda, hələlik, çoxdan, gündə, ildə və s. Mürəkkəb zaman zərflərinə baxaq. Səhər axşam defislə yazılan mürəkkəb zaman zərfidir. Gün orta bitişi yazılıb, səhər çağı, axşam tərəfi, ara sıra və s. bunlar mürəkkəb zaman zərfidir. Yer zərfləri. Yer zərfləri hərəkətin və yaxud da hadisənin yerini bildirir. Sualları hara, haraya, harada və haradandır. Quruluşca növləri əsasən sadə olur və mürəkkəb olur. Yəni, düzəltmə yer zərfi dilimizdə çox azdır. Sadə yer zərfləri, məsələn, irəli, geri, yuxarı, aşağı, içəri, sağa, sola, ora, bura, bunlar sadə yer zərfləridir. Mürəkkəb yer zərfləri isə ora, bura, sağa, sola, üzü aşağı, üzü yuxarı və s. Məsələn, üzü yuxarı qalxarkən heç sağa, sola boylanırdım. Burada üzü yuxarı və ya sağa, sola sözləri mürəkkəb zərfdir. Aralıqda və ortalıqda sözləri quruluşca düzəltmə yer zərfləri hesab olunur, lakin cəmi iki sözdür. Bir qeydi də nəzərinizə çatdırım ki, yer zərflərini biz məkan mənalı isimlərlə qarışdıra bilmərik. Bəzən uşaqlar testə düşərkən kənd, qəsəbə, rayon, şəhər, məktəb, kurs tipli bu sözləri hara sona cavab verdiyinə görə də yer zərfi kimi götürürlər. Lakin bu yanlışdır, çünki bəzi isimlər İsmin yönlük, yerlik və çıxışlıq hallarında işlənərək hara, haraya, harada, haradan sonlarına cavab verərək cümlədə yer zərfliyi vəzifəsinə çıxış edirlər. Lakin bunlar yer zərfi deyil. Məkan mənalı isimlərdir. Məsələn, sabah kəndə gedirik. Bilirik ki, kənd isimdir. Lakin yönlük halda işləndiyinə görə harayın sualına cavab verir. Rayonda havalar isti keçir.
Harada? Rayonda. Rayon isə isimdir. Məktəbdə tədbir keçirildi. Harada tədbir keçirildi? Məktəbdə. Yenə də burada məktəbdə yerli haldadır və harada sonuna cavab versə də məkan mənalı isimdir. Miqdar zərfləri. Miqdar zərfləri hərəkətin miqdarını və yaxud da əlamətin kəmiyyətini və dərəcəsini bildirir, nə qədər və nə dərəcədə suallarına cavab verir. Quruluş növləri sadə, düzəltmə və mürəkkəb ola bilər. Sadə miqdar zərfləri, məsələn, az, çox, xeyli. Baxaq nümunələrə, çox keçmişəm bu dağlardan. Nə qədər keçmişəm? Çox. Biz meşədə xeyli gəzdik. Nə qədər gəzdik? Xeyli. Çox bilib, az danışmaq lazımdır. Burada da çox, az miqdar zərfi hesab olunur. Düzəltmə miqdar zərfləri tamamilə, bütünlüklə və dəfələrlə sözləridir. O, dostuna verəcəyi əşyaları dəfələrlə gözdən keçirdi. Paltarı yağışdan bütünlüklə islanmışdı. Dilgəm yaşadığı çətinlikləri tamamilə yaddan çıxarmışdı. Lakin düzəltmə miqdar zərfləri dəfələrlə, bütünlüklə və tamamilə sözləri nə qədər sualına tam uymasa da biz bunu düzəltmə miqdar zərfi kimi götürürük. Miqdar zərfləri bənzən sifətə də aid ola bilər. Məsələn, deyirəm ki, işlərimiz xeyli dolaşıqdır. Burada xeyli miqdar zərfidir. Özündən sonra gələn dolaşıq sifətinə aid olmuşdur. Zərfin digər nitq hissələrindən fərqləndirilməsi. Dilimizdə bəzi sözlər var ki, onlar bir neçə nitq hissəsi vəzifəsində çıxış edə bilər. Məsələn, gecə, gündüz, səhər, axşam, günorta kimi sözlər həm isim, həm də zərf kimi işlənə bilərlər. Əgər isim kimi işlənsələr nə sualına, zərf kimi işlənsələr isə nə zaman sualına cavab verəcəklər? Nümunələrə baxaq. Elə ki, fəsli yaz olur, gecə gündüz taraz olur. Nə taraz olur? Gecə gündüz. Burada nə sualına cavab verdiyinə görə sözlər isimdir. Biz gündüz kəşfiyyata gedə bilmərik. Biz nə vaxt kəşfiyyata gedə bilmərik? Gündüz. Burada isə gündüz sözü nə vaxt sualına cavab verdiyinə görə zərfdir. Biz onunla günorta görüşdük. Biz onunla nə vaxt görüşdük? Günorta. Burada da nə vaxt sualına cavab verdiyinə görə günorta sözü zaman zərfidir. Sifət və zərf kimi ortaq işlənən sözlər var. Məsələn, gözəl, qəşəng, yaxşı, pis, cəld, iti və s. kimi bu tipli sözlər cümlədə həm sifət, həm də zərf mövqeyində çıxış edə bilər. Əgər bu sözlər sifət kimi çıxış edirsə, özündən sonra gələn ismə aid olmalıdır və necə sualına cavab verməlidir? Baxaq, pis günün ömrü az olar. Burada pis sözündən sonra gün ismi gəlmişdir, deməli pis sözü sifətdir. O, birinci dəfə idi ki, pis çıxış edirdi. Pis sözündən sonra çıxış edirdi feil gəldiyinə görə biz burada pis sözünü zərf götürürük. Yaxşı iş üz ağardar. Yaxşı sözündən sonra iş ismi gəldiyinə görə biz burada yaxşı sözünü sifət götürürük. Say və zərf kimi ortaq işlənən sözlər var. Məsələn, xeyli, az, biraz, çox, bir qədər tipli sözlər say və zərf kimi də işlənə bilər. Yəni, sifətdə olduğu kimi burada da bilirik ki, say özündən sonra gələn əşyaya, yəni ismə aid olur və onun miqdarını, sırasını bildirir. Lakin zərf özündən sonra, miqdar zərfləri özündən sonra gələn feilə aid olur. Yəni, bunu da fərqləndirmək üçün baxacaq ki, bu sözlərdən sonra isim gəlirsə, deməli, miqdar sayıdır. Feil gəlirsə, deməli, miqdar zərfidir. Məsələn, mərkəzdə xeyli adam var idi. Mərkəzdə nə qədər adam var idi? Hər ikisi nə qədər sonra cavab verəcək, amma xeylidən sonra gələn adam isimdir və buna görə də sayıdır. Çox məsələlərdən onun xəbəri yox idi. Çox sözündən sonra gələn məsələ isimdir, deməli, burada çox sözü sayılır. Az getdilər, düz getdilər. Az sözündən sonra gələn getdilər feildir. Çox danışan hörmətsiz olar. Çox sözündən sonra gələn danışan feil olduğuna görə az və çox sözləri zərfdir. Zərf və qoşma kimi ortaq olan sözlər var. Əvvəl, sonra, qabaq, bəri sözləri nə vaxt, nə zaman sualına cavab verərək həm qoşma, həm də zaman zərfi vəzifəsində çıxış edir. Bəs bunları biz necə ayıraq? Əgər qoşma kimi işlənibsə, bilirik ki, qoşma ismi müxtəlif hallarında olan sözlərə qoşularaq, yəni müstəqil şəkildə deyil,
aid olduğu sözle birlikdə suala cavab verir və cümlə üzvü olur. Zərfin isə belə bir xüsusiyyəti yoxdur. Baxaq, dünəndən bəri başlayan yağış kəsmək bilmirdi. Biz burada bəri sözünə ayrıca sual vermirik. Nə vaxt başlayan? Dünəndən bəri, yəni iki sözə birlikdə sual verdiyimiz üçün burada bəri sözü qoşmadır və çıxışlı haldan sonra işlənib. Biz görüşdən sonra birlikdə çay içdik. Biz nə vaxt çay içdik? Görüşdən sonra. Burada da sonra sözü çıxışlı hal şəkilsindən sonra işlənərək birlikdə suala cavab verir, deməli qoşmadır. Qabaq buralarda addım başı göydənənlərə rast gəlirdik. Nə vaxt? Qabaq. Əvvəl düşün, sonra danış. Nə vaxt düşün əvvəl, nə vaxt danış sonra. Burada isə gördüyümüz qabaq, əvvəl və sonra sözləri təklikdə suala cavab verərək zaman zərfi olub. Yalnız və təkcə sözləri ədat və zərf kimi işlənə bilər. Qeyd edək ki, ədat köməkçi nitq səsidir və suala cavab vermir. Bəs necə fərqləndirərik? Özünün sinonimləri ilə, məsələn, mənə yalnız o kömək edə bilər, mənə ancaq o kömək edə bilər, mənə təkcə o kömək edə bilər. Yəni, burada yalnız sözünün sinonimlərindən istifadə elədik və suala cavab vermir, deməli, burada ədatdır. Və yaxud da bu işi təkcə sən görə bilərsən, bu işi ancaq sən görə bilərsən, bu işi yalnız sən görə bilərsən. Sinonimlərindən istifadə etdik və təkcə burada suala cavab vermədiyi üçün ədat olacaq. O, indi bu çətin vaxtında yalnız qalmışdı. O necə qalıb? Yalnız. Deməli, yalnız burada zərfdir. Təkcə evin ortasında dayanıb bu mənzərəni seyr edirdi. O evin ortasında necə dayanıb? Təkcə. Yəni, bu sözlər yalnız və təkcə sual cavab verdiyinə görə cümlədə zərf hesab olunur. Zərf və feili bağlamanı bir-birinə qarışdırmaq olmaz. Zərf və feili bağlamanın oxşar cəhətləri odur ki, hər ikisi hərəkətə aid olur və hər ikisi daha çox hərəkətin zamanını və tərzini bildirir. Lakin feili bağlama şəkilçiləri feilə qoşulur, zərfdə isə ayrı-ayrı sözlərdir. Və feili bağlama şəkilçiləri təsdiqdə və inkarda ola bilər, təsirli və təsirsiz ola bilər, yəni feilə məxsus olan xüsusiyyətlərlə işlənə bilər. Müqayisə edək, o düşmən üzərinə qorxmadan gedirdi. Qorxmadan necə sonuna cavab verir? Yəni, tərz zərfi kimi necə sonuna cavab verir? Lakin burada qorxmaq feildir. Madan mədən isə feili bağlamanın şəkilsidir. Əskərlər cəsarətlə döyüşürdülər. Burada isə cəsarət isimdir. Yəni, burada heç bir feil və yaxud da hərəkət yoxdur. Feili bağlama və zərf kimi işlənən ortaq sözlər var. Bəzi sözlər var ki, qoşa-qoşa, tikə-tikə və dönə-dönə sözləri işlənmə yerindən və verdiyi mənadan asılı olaraq həm zərf, həm də feili bağlama kimi düşünülə bilər. Baxaq, uşaqlar qoşa-qoşa oturmuşdular. Əgər qoşa-qoşa sözü cüt-cüt mənasını verirsə, deməli, bu zaman zərf olur. Amma qoşma hərəkətindən danışırsa, o, arabanı qoşa-qoşa zümzümə edirdi. O, arabanı necə zümzümə edirdi? Yenə hər ikisi necə sonuna cavab versə də, burada qoşmaq sözü feildir, hərəkətdir. Tikə-tikə, baxaq, qəssab əti tikə-tikə doğradı. Burada tikə-tikə sözü hissə-hissə, parça-parça mənasını verir və zərf olacaq. O söküyünü tikə-tikə ağlayırdı. Burada isə tikmək feilindən söhbət gedir. Buna görə də feili bağlama olacaq. Zərfin cümlədə rolu. Zərflər cümlədə əsasən xəbərlə, yəni feili xəbərlə bağlı olur və daha çox zərflik vəzifəsində çıxış edirlər. Məsələn, əsgər inamla vuruşurdu. Əsgər necə vuruşurdu? İnamla. Burada inamla tərzi hərəkət zərfliyidir. Bəzən yer zərfi cümlədə sifətləşir və təyin vəzifəsində olur. Təyin vəzifəsində olduqda isə o hansı, necə suallarına cavab verəcək. Məsələn, yuxarı mərtəbələr yayda sərin olur. Yuxarı yer zərfidir. Normalda hara suallarına cavab verir. Lakin burada sifətləşdiyi üçün hansı sualına cavab verəcək? Hansı mərtəbələr? Yuxarı mərtəbələr. Bəzən də zərflər substantivləşir və cümlədə ismi, xəbər və mübtəda tamamlıq ola bilər. Mübtəda vəzifəsində baxaq, yuxarılar bu işdən narazıdır. Yuxarılar yer zərfidir, lakin burada kim sualına cavab verir? Deməli, mübtəda olub. Tamamlıq, aşağını özüm yoxlamışam, aşağı yer zərfidir və haranın sualına cavab verdiyinə görə vasitəsiz tamamlıq olub.
ismi xəbər kimi bu məhsulların keyfiyyəti aşağıdır. Burada da aşağı yer zərfidir, lakin sifətləşdiyinə görə necədir sualına cavab verəcək. İndi siz zərfə aid test nümunələrinə baxaq. Bəzən şagirdlər testlərdə zərfləri seçməkdə çətinlik çəkirlər və bunun əsas səbəbi zərflə feili bağlamanı qarışdırmaqlardır. Baxaq. Birinci də ora-bura, bilir ki, ora-bura yer zərfidir və burada defislə yazıldığına görə mürəkkəb yer zərfini yaradıb. İkinci, sinifdən sinifə. Biz ayrı yazılan mürəkkəb zərflərə nümunə verərkən sinifdən sinifə sözü yox idi. Yəni, bugün, o gün tipli sözlər mürəkkəb zərfdir və ayrı yazılır. Lakin burada sinifdən sinifə sözü çıxışlıq və yönlük halda olan isimdir, zərf deyil. Gülə-gülə, gülə-gülə mürəkkəb söz necə sualına cavab verir? Lakin bayaq qeyd etdik ki, feili bağlamada bir hərəkət olur, gülmək hərəkəti var və buna görə də bu söz zərf sayılmır. Yan-yana, yan burada tərəf mənasındadır və necə, hansı tərzdə yanaşı mənasını verdiyi üçün zərfdir. Uzaqdan uzağa, uzaq, yaxın bu tipli sözlər zərf hesab olunur və defislə yazılıb, deməli zərfdir. Çatar-çatmaz sözü isə, burada da yenə bir hərəkət var, çatmaq feili var və armaz zərfə aid bir şəkilçi deyil, feili bağlamanın şəkilçisidir. Deməli, çatar-çatmaz da zərf deyil. Birinci, dördüncü və beşinci sözlər zərfdir. Zərf və feili bağlamanı bir-birindən fərqləndirmək üçün bəzi sözlər var ki, formaca bir-birinə oxşayır. Lakin baxaq, məsələn, feili bağlama şəkilçisi var, təkrarlanan AA və yaxud da ə-ə şəkilçisi. Sözlərə qoşulur, baxa-baxa, qaça-qaça, gülə-gülə, danışa-danışa və s. tipli sözlərdə tərz mənasını bildirir. Və bu baxımdan da defislə yazılan bəzi zərflərə oxşuyur. Məsələn, sağa-sola, ora-bura, asta-astan, yan-yana və s. Və bu sözləri bəzən şagirdlər qarışdırırlar. Lakin bilmək lazımdır ki, feili bağlama kimi bu sözlərdə hərəkət var, feildir. Lakin zərf kimi bunlarda hərəkət yoxdur. Və bundan başqa göstərdi ki, burada AA şəkilçidir. Yəni, sözün kökü qaç, A şəkilçi kimi qalır və eyni sözlərdir. Və eyni də şəkilçi hər ikisində təkrarlanmalıdır. Lakin zərflərə baxaq, məsələn, sağa, sola. Bu zaman sağ və sol antonim sözlərdən yaranmışdır. Düzdür, burada da A şəkilçisi var, lakin eyni söz deyil deyən zərf olacaq. Ora-bura sözlərin elə kökü ora-buradır. Asta-asta, yenə də burada sözün kökü astadır, yəni A şəkilçisi burada qalmır. Yan-yana sözündə də birinci tərəfdə şəkilçi yoxdur və burada da yan sözü tərəf mənasını bildirir. Deməli, zərfdir. Bununla da dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.